Aziz kardeşler. Ben defalarla sizin karşınızda çıkış eləmişəm. Heç vaxt iki sifət olmamışam. Heç vaxt xalq aldatmamışam. İndi də aldatmayacağım. O 14-də olan parlament iclası Azərbaycan xalqının ən ləyaqətsiz işlərindən biriydi. Amma ondan sonraki hərəkət ondan da ləyaqətsizdir. Mən sizə deyirəm, torpağı, xalqı olmayan hökumət ola bilməz. Mənim sərhəddən əsgərlərim çıxıb gəlir. Mən onu nə ilə və kimlə qoruyum? Sonra gün mənim buradakı işçilərim 9 tank, 11 BMW, 1 şirka götürüblər. Dadaş Rızayev, mənim mavinim. Kim veribdi? İndiyə kim o tanklar harada gizlənirdi? Mən bir tankdan ötürü canımı verirəm. Uşaqlar orada müdafiə olunsun. Ondan sonra cəbhənin bəzi qüvvələri zavodda təmir olunan gedib hərbi texnikanı götürüb, hansı ki orada cəmaat 33 gündə gözləyir. Əmirallardan, Muğanlıdan dəstələr çıxıb gəlibdi bura. Laçından çıxıb gəlibdi bura. Bizim torpağımız oradadır. Qeyrət meydanı oradadır. Mən nə səhər saxlayım onu? Nə səhər saxlayım onu? Mənə bir məsləhət verin, mən saxlayım. Mənim bax burada da canım qurbandır. Amma siyasi alver bəsdir. Bir ay, iki ay biz gözləyə bilərik, o torbaq bizim olsun sonra. Orada o qədər insanların ruhu yatır. Büyünləri söz çıxardırlar, mən hakimiyyəti götürmək istəyirəm. Canım mənə heç nə lazımdır. Mənə heç nə lazımdır, inanın Allaha. Amma belə getsə, mən hərbi vəziyyəti elanlayıb özümlə başçılıq eləyəcəm. Mən sizə deyirəm. Bir dəqiqə dayanın. Mənim büyünləri, əli dəstəli, qeyrəti, namusu olan oğlanlarım çıxsın qırağa, mənə qüvvə lazımdır, qüvvə. Burada silah lazımdır. Burada silah lazımdır canım, mənim orada qüvvələrim çatmır. Bir dəqiqə sakit olun. Sakit olun. Ama Azərbaycan xalqı həmdir, mövzəm hər yerdən danışma, dayandır. Ay canım, orada qüvvə lazımdır. Burada bu silahlı oğullar nəyə lazımdır? Kim olar o silahı veribdi? Mənə deyin görüm, axı buradan büyünləri mən 3000, 4000, 5000 adam yığa bilərəm. Onlar orada olmalıydı. Mənim bütün planlarım pozuldu. İndi mən sizə deyirəm. Laçın əldən gedir. Nə ilə saxlayayım? Nə hərbi səfərbərliyi, orada olanlar, orada dayanış hələ hərbi səfərbərliyi elan edeyim. Güllərə indiydi. Mən indi sizə deyirəm. Tabaq saat 12-yə kimi vaxt verirəm. Əgər oldu, olmadı, olmadı, gəlib sizin yanınızda beynimə bir dənə güllərin çağı burada da yıxılacam. Mən o xalqın o gününü görmək istəmirəm. Və mənə də, nə mənim müxalifətdə olan yoldaşlarımdır, o birilərdən gözləmirdim. Büyünləri, mənə kim kömək elədi? Mənim texnikamı gətirdilər, adamlarımı gətirdilər bura. Lazımdır, bəli, ağsaqqal. O lazımdır birinci, sonra bu lazımdır. İkisi lazımdır, onda ikisini bir yerdə aparmağı bacaran adam gəlsin mənim yerimdə otursun, mən bacarmıram onu.